Hərəkətinə görə kameranı hərəkət elə də yaxşı. Başladı uzu. Central Park'dan salamlar. Bugün həftənin cümə günüdür. New York ən isti günlərindən birini yaşayır yay fəslində. Amma bu Central Park'a insanların axın etməsini heç bir şəkildə əngəlləmir. Biz də bura gəldik. Çünki Central Park yüzlərlə aktivitənin həyata keçirildiyi yerdən biridir. O cümlədən idman aktivitələri də burada yerinə yetirilir. İnsanlar velosiped sürməkdən ötürü, insanlar, nə bilim, futbol oynamaqdan ötürü, məşq eləməkdən ötürü və s. onlarla, səbəb və bəhanələrlə bura üz tuta bilirlər. Bizi bura gətirən nədir? Yenə idmandır. Məsələ orasındadır ki, bir müddət bundan əvvəl Amerika gündəliyi Facebook səhifəmizə maraqlı bir məktub gəldi. Bizə yazan Amerikaya köçmək məcburiyyətində qalmış, Amerikaya mühacirət etmiş bir futbolçuydu. Açığı, hər cür insanın mühacirət etdiyini eşitmişdim, görmüşdüm, bilirdim. Amma futbolçuların da xüsusilə millidə oynamış futbolçuların da digərləri ilə eyni səbəblər ucbatından başqa ölkələrə, o cümlədən də heç futbolla yaxından uzaqdan deməsən belə, amma hər kəs bilir ki, Amerika futbol ölkəsi deyil. Bu ölkəyə mühacirət etmiş futbolçular da var. Buna çox təəccübləndim. Amma eyni zamanda bizim o keçmiş milli futbolçu ürəyi o qədər doluydu ki, dedi bir gün New York'a gələndə mütləq qaydada sizinlə görüşək, haqqında danışacağımız çoxlu söhbətlər var. Korrupsiyanın Azərbaycanda bir çox sahəni, o cümlədən idmanı necə zədələdiyini də bilirik. Yəni, uzaq deyil, yaxın keçmişdə, yenə Belarusda keçirilən o ikinci Avropa oyunlarında və ya artıq digər beynəlxalq miqyasda olan yarışmalarda Azərbaycanın adından çıxış eləyən xarici boksçuları, güləşçiləri və s. gördüyü zaman artıq bu sosial şəbəkələrdə böyük əyləncə və mırtlaşma mövzusuna çevrilir, amma məsələ orasındadır ki, elə mırtlaşma və əyləncə olaraq da qalır. O qurumların və federasiyaların başında duran insanlar, yəni öz ciblərini, cibiştanlarını doldurarkən inkişaf eləməkdə olan və ya yetişməkdə olan onlarca sayda yerli azərbaycanlı idmançıların həyatlarını və karyeralarını sındırırlar. Onları inkişaf eləməyə qoymurlar, o da az imiş kimi. Siz yoxsunuz, zaten insan faktoruna verilən dəyərin nədən ibarət olduğunu bilirik biz o ölkədə. Əvəzində siz yoxsunuz, lap yaxşı xaricdən legioner gətirərik deyirlər və s. Əvəzində nə olur? Qarşılığında o olur ki, insanlar gedirlər başqa ölkələrə, öz ölkələrində görə bilmədikləri və hətta xəyal belə qura bilmədikləri o işə, o biznesə xarici ölkədə, hətta Amerika kimi dediyim kimi, yəni futbol ölkəsi olmayan bir məmləkətdə belə o işə davam etdirə bilirlər. Mən burada özüm artıq danışmağı kəsirəm və bizi bugün futbolla bağlı söhbəti eləməkdən və ürəyini boşaltmaqdan ötürü New York'a dəvət etmiş Elmar Xeyrovu artıq çağırmaq istəyirəm yanına. Elmar! Söhbət biraz uzun oldu. Bu arada təşəkkür edirəm. Uğur da, yəni Amerikada böyüməsinə rəğmən futbola qarşı çox böyük uşağın marağı var sözün həqiqi mənasında. Yəni ona görə siz də necə dəyərləndirirsiniz? Yəni potensial var yoxsa yox? Potensial var. Samı qlavnı birinci dəfə, yəni necə sizə deyim, şoçka ilə necə pas vermək lazımdır, daha öyrədirəm. Sırazı görünür ki, qabında var yəni. Qabında vardı, oldu o zaman. Qabında varsa bilmirəm, yəni beyzbol mu olacaq axırda, yəni Amerikan futbolu mu olacaq, hansı olacaq bilmirəm. Amma bir şəkildə bu ölkədəki əslində o seçim şansları ki var, uşaqların məktəb vaxtından həqiqətən idman daxil, yəni bir çox şey daxil, uşaqlara verilən şanslar və uşaqlara tanınan imkanlar sözün həqiqi mənasında möhtəşəmdir. Yəni, o mənada mən biraz buradakı uşaqlara hətta qibdə eləyirəm yəni. Elmar, istəyirəm mikrofonu sizin artıq yaxanıza taxın. Bir zəhmət, zəhmət olmasa. Və istəyirəm ki, siz özünüzü biraz təqdim edəsiniz. Yəni, indi özünüzü təqdim edin. Yəni, Elmar Xeyrov, 32 yaşı var.
Ama 32 yaşında bütün futbolcular böyle kariyerlerinin pik noktasını yaşamaları gerekirken sizin deyəsən 24 yaşında artık futbol kariyeriniz tamamlanıb. Profesyonel futbol kariyeriniz tamamlayıb. Ona göre çok istəyirəm çok kısa bir şekilde siz özünüz hakkında o məlumatı verəsiniz yani. Mən Elmar Xeyrov, 1987-ci il Bakı şəhərində anadan olmuşam və indiyə kimi Azərbaycan klublarının Inter, Simurq, Xəzər Universiteti komandalarında çıxış eləmişəm və daha sonra legioner həyatı yaşamışam Belarusiyada və Belarusiyada legioner həyatı yaşadım. Ondan sonra elə baş verdi ki, mən yəni Birləşmiş Amerika Ştatlarına gəldim. Yəni necə sizə deyim? Bu neçənci bizim oldu yəni? Mən 2016-cı ildə Amerika Birləşmiş Ştatlarına gəldim yəni. Yəni bura gələndə futbolla futbol işinə davam eləyəcəyiniz haqqında bir fikriniz var idi? Belə bir fikrim var idi, bəli, belə bir fikrim var idi. Yəni belə deyək də, mən bu mövzunun başlığını belə qoyardım. Yəni Azərbaycan Futbol Federasiyasının qurduğu siyasətin nəticəsində, yəni mən 24 yaşında futbolu bitirdim və necə sizə deyim, yəni hansı ki mən qalıb Azərbaycanda həm oynaya da bilərdim, həm futbol fəaliyyətimi davam etdirə bilərdim. Yəni belə. Bəs niyə oldu? Niyə baş vermədi? Keçək, siz dediniz ki, 16 yaşından artıq futbol oynamağa başladınız. Bəli, 16 yaşında mən uşaq komanda Maestrov deyilirdilər də o vaxtları. Yəni bu şliqada oynayırdım artıq. Necə sizə deyim, yəni Inter futbol komandasında oynadım, Simurqda oynadım. O vaxtları federasiya rəhbərliyi Ramiz Mehdiyev var idi. Allah rəhmət eləsin, rəhmətə getdi. Yəni onun vaxtında yəni futbol başqa cür idi. Amma daha sonra yəni futbolun başına gəldilər belə deyək də, həşəratlar gəldilər. Rövnəq Abdullayev, Elxan Məmmədov, Ramin Musayev. Mən həmişə demişəm ki, və deyəcəm də, Ramin Musayev Rövnəq Abdullayev gedib neft qaza bilər, amma Rövnəq Abdullayevin işi futbol deyil. Rövnəq Abdullayevin işi futbol deyil. Elxan Məmmədov özü futbol oynayan adamdır. Elxan Məmmədov necə gəldi, yəni futbola düşdü. Futbolu kim onu gətirdi ki, o futbolu idarə eləsin? Ramin Musayev də yəni türmədə işləyən bir adam olub. O gətirdilər, onu qoydular ki, futbolun başında. Futbol anlayışının olmaması bir tərəfə, amma bir məsələ də var ki, gərək o insanlar ümumiyyətlə inkişafında maraqlı olsunlar. Görünən odur ki, yəni axı onlar bilirsiniz, onlar futbolun inkişafında maraqlı deyillər. Onlar futbolun inkişafında maraqlı olsaydılar, yəni onların belə deyək də, başları qarışmazdı pul silməyə, pul işlərinə yəni. Yəni mən elə Elxan Məmmədovun özünü götürürəm. Nəyə görə lazım idi bu Azərbaycan futbolu 7-8 il itirdi Berti Fox'la? Nəyə görə? Berti Fox belə deyə 7-8 ildə bir 13-14 milyon dollar pul qazandı. Amma Azərbaycan futbolu heç nə qazanmadı. Berti Fox'u da kim gətirmişdi? Elxan Məmmədov. Ona nə maraqlı idi ki? Ona maraqlı idi o idi ki, yəni o Elxan Məmmədov xarici məşqçilərlə pulu rahat silir də, yəni Azərbaycanın məşqçilərindən onu eləyə bilmir. Amma xarici məşqçilərindən onu rahat eləyir. Nədir, o yöntəm nədir yəni? Necə olur? Məsələn, bizim bildiyimiz almanlar, buna adlar üstündə də, yəni Nemes və işlərini düzgün görən insanlardılar da. Yəni ən azından alman futbolunun içərisində korrupsiya yoxdur yəni. Düzdür, FIFA və UEFA artıq dünyanın ən korrupsiyaya bulaşmış qurumları kimi. Bəli, elədi. O zaten də anlaşılan da, əgər Azərbaycan AFFA kimi bir federasiyayla çox qəşəng münasibətləri olduğuna görə sonra korrupsiyaya da bağlı skandallar baş verdi. Təəccüblü deyildi yəni də. Necə baş verir? Yəni o pul silmələr necə baş verirdi? Yəni bu klublar səviyyəsində necə baş verirdi və bu milli səviyyəsində necə baş verirdi? Milli səviyyəsində tutaq ki, belə deyək də, Elxan Məmmədov tutaq ki, milli takım, milli yığma Avstriyaya gedir təlim məşq toplantısına. Və onlar nəfəmir danışır ki, milli takım hansısa bir oteldə qalacaq və ora bir aylıq tutaq ki, mən məsələn deyirəm, 200 min dollar pul gedəcək. Amma hansı ki, Elxan Məmmədov onu 100 min dollara danışıb. 100 min dolları deyincə cibinə gedir, 100 min dollar isə doğrudan da təlim məşq toplantısının üzünə gedir. Elədir.
Elham Məmmədov da sərf eləmir onu Azərbaycanlı məşqlərlə eləsin. Yəni onu hamı bilir. Ona sərf kimlər o pul yeməyə atqata getmirlər. Gedəndə də yəni Elham Məmmədov kimlər onlar qorxurlar ki, yəni sabahları onlar həmin o Azərbaycan məşqi onu sata bilər. Çünki o Azərbaycandadır, bilirsiniz ki, orada danışa bilər, burada danışa bilər, onun üstü açıla bilər. Amma Nemesdir, bu Serbdir, Gürçeviç gətiriblər, onlarla çox asan deyilmək. Çünki onlar bir günləri var, sabah yoxdurlar, sabah çıxıb gelirlər. Yəni onların arasında elə danışıq olur ki, o, necə deyirlər, sekret öz aralarında qalır, deyə bilir ki. Siz deyirsiniz, Qurban Qurbanovun dilinin başında qalmama, qala bilməmə səbəbi də budur. Əlbəttə, yəni birinci növbədən mən belə fikirləşirəm ki, Qurban Qurbanov, Elxan Məmmədov istəmirdi ki, Qurban Qurbanov milliyə baş məşqçi gəlsin. O istəmirdi, hətta onlar momentlər olurdu ki, oyun vaxtında hansısa oyunu izlədilər, onlar ayrı-ayrı otururdular. Yəni onların arasında elə bir anlaşılmazlıq var idi. Çünki soyuqqanlıq, çünki Elham Məmmədov istəmirdi ki, Qurban Qurbanov gəlsin milliyə baş məşqçi. Çünki o pul yeyə bilməyəcək. Yəni Qurban Qurbanov deyəcək ki, tutaq ki, mən təlim məşq toplantısını dalğa arenada keçirmək istəyirəm. Elxan deyəcək ki, biz fikirləşəcək ki, mən elə pul yeyə bilməyəcəm, bax dalğa arenada ucuz. Mən istəyirəm ölkə xaricində olsun ki, daha yaxşı pul yeyə bilim belə deyək. Ona görə Qurban Qurbanovu niyə görə çıxartdılar? Yəni belə deyək də, Qarabağla bu adam Qarabağla bu qədər uğurlar qazanıb. 2 dənə oyun belə deyək, zəif təsir bağışladı deyə sıra çıxartmaq lazım idi. Yox, bu bir priçina idi. Bu bir priçina. Eyni anda bir adamın həm klub başında durması, həm də millinin başında durması bu nə qədər uğurlu bir layihədir ki, yəni nə qədər uğurlu nəticələr ola bilər ki, hissində də yəni. Uğurlu... Yanlış idi o adamın ən başından millinin başına gətirilməsi. Yox, niyə görə? Mən sizə deyim ki, o imini Qarabağda Qarabağda necə hər şeyi fundamentdən yaratdısa, noldan. O elə bil ki, Azərbaycan milli takımında da yaradacaqdı. Prosto ona vaxt lazım idi. Ona bilirsiniz, belə baxanda 2-3 ay vaxt verdilər. Yarım il vaxt verdilər də. Opşi belə deyə Qurban Qurbanov yarım il tam yarım ilə heç nə mümkün eləmək deyil. Yəni gələk fundamenti qoyasan, Qarabağa baxın. Qarabağda necə oldu? Onlar 7-8 il fundamenti qoydular. Gəlib bu uğura, yəni 7-8 il, 9 il çəkdi ki, çıxdılar ki, bugünkü gündə Qarabağ Avropa Liqasında, Liqa Çempionovda, qrupda həmişə oynayır yəni. Buna da yavaş-yavaş gəlmək lazımdır. Elxan Məmmədov sadəcə olaraq xərf eləmədi. Çünki Elxan Məmmədov nəyini Azərbaycan futbolunu? Onun nəfərqi var, Azərbaycan 5-0 üzəcək Slovaklara, yoxsa Vengrilara 3-0 üzəcək. Ondan sonra oldu ki, aylıq bir 100 min zat pulu gəlsin. Bu son oyunlardakı uğursuzluqlardan sonra belə xəbər etdik, oxuduq, yəni qarşılaşdıq sosial şəbəkələr sayəsində. Onsuz da çox şeyi eşidə bilirik ağızdan da olsa, yəni digərlərindən. Ki, orada bir qrup, Azarkeş, istefa deyə slogan atmağa başlayıblar və onların sonra başına bəzi hadisələr gəlib, yəni. Sizin bildiyiniz nədir yəni? Nə oldu o Azarkeşlərə, nə oldu? Niyə onlar bir anda Nəsimi rayonunun polis şöbəsində? Bəli, bu səhv eləmirəmsə Slovaklarla oyundan sonra idi, yoxsa Vengrilarla oyundan sonra idi. Bu oyunlar elə bil ki, 4 gün içində keçirildi dalbadal. Bir 25-26 nəfər şəxs stadionda istefa deyərək qışqırıblar. Yəni, Elxan Məmmədov da belə deyək də, komanda verib ki, tutun o 25-26 nəfəri basın polis bölməsinə. Mənə də çox maraqlıdır. Yəni, Elxan Məmmədov bu hünərə kim verib ki, o yəni belə istefaya görə yəni polis bölməsinə adam bassın. Yəni kim verib də Elxan Məmmədov bu hünəri? Yəni bu adamlar belə baxanda yəni politikaya qarışmayıblar. Sadəcə fanatdırlar. Gəliblər yəni görürlər ki, Azərbaycan yığması biabıçı şəkildə ucuzur. Öz yerində Slovaklara tutaq ki 5-0, 5-1. Valeşikdən yəni qışqırır istefa. Lüboy bir ölkədə yəni bu istefadır. Baş məşqçi nə olur, söyürlər də. Yəni buna görə heç kim tutub polis bölməsinə heç kim basmır. Amma bu yəni onu yenə göstərir ki, artıq futbolda da nəinki korrupsiya, futbolda da belə deyək də. Ona belə düzgün desə, yəni demokratiya da belə deyək də yaradıblar futbolda da. Demokratiya durmaq içərisində. Elədir. Mənə bir siz nə maraqlıdır bəs? Azərbaycan Milli Liqası
yəni də bizim o birinci divizyon mu deyirlər, Super Liqa mı deyirlər, nə deyirlər yəni də. Bu getdikcə komandaların sayı da azalır. Klublar səviyyəsində ölkə futbolunun inkişaf etməməsinin arxasında yatan əsas səbəb nədir? Bilirsiniz, bugünkü gündə Azərbaycan klubları, gələcəyə baxmırlar. Onlar elə bugünkü gündə nəyə baxırlar? Gələcək 1 ilə 2 ilə baxırlar. Gələcək 10 ilə 15 ilə baxmırlar. Demək, Qarabağ olaraq onlar baxdılar gələcək 10-15 ilə. Ona görə belə bir komanda gətirib çıxartdılar. Obursu klublar isə baxırlar ki, tez kluba gələn adamlar tez fikirləşir ki, 1-2 ilim mənim vaxtım var burada bəlkə də. Bir dənə necə edim ki, bu 1-2 ilimdə özümü tutum, pulu yeyim elə bil ki, tez. Əşi, klub eti də. Yəni, baxın, heç bir klubun bizdə fundamenti qoyulmayıb. Detski futbol şkol, akademiya yoxdur. Yəni, necə sizə deyim. Neftçinin belə baxanda adı var, amma akademiyası yoxdur. Nə deyim ki, güclü bir bazaları var, futbol meydançaları var. Yəni onlar bugünkü günlə yaşayırlar. Ona görə bugünkü günlə də yaşaya-yaşaya, yəni heç bir inkişaf eləmək olmur. Gələk foundation deyilən bir şey var da, fundament. Gələk fundamenti qoyasan əvvəl, fundament möhkəm olsun ki, sonra onun üstündə elə ki. Amma Qəbələdə o fundamental anlayışla başladılar təxminən bir 10 il bundan əvvəl. Eləndə. Nəticə itibarı ilə bugün Qəbələdə bitir yəni də, bitirirlər. Sizcə nədir onun səbəbləri nədir yəni? Yəni valla mən həmin komandanın içində olmamışam, yəni ki, yəni deyim ki, orada immunun artıq nə baş verib. Mənə elə gəlir ki, Qəbələ kimi bir futbol komandasının əgər belə deyək də, belə bir ola bilər sponsor kim ki, sponsorluq eləyir. Onlar ola bilər ki, nəsə imkanları yoxdur. Elə bir momentdə gələk AFFA, yəni Futbol Federasiyası Qəbələ adlı sanlı komandadır, yəni həmişə Azərbaycan çempionatında liderliyə oynayan komandalardan biri olub. AFFA gəlir olsun ki, yəni komanda belə deyək də, belə olmasın ki, yəni həmişə Troykada olan komanda olub, görün necə akademiyası var, например, bir-iki gün içində komanda yox olsun, elə olmalı deyil. Yəni, o ilə AFFA, artıq yəni, o moment AFFA responsible-dur, elə bil ki, atvesin, məsuliyyət daşıyır ona. AFFA ona məsuliyyət daşıyır. Yəni, AFFA eləməlidir ki, işte, bu Qəbələ batmasın. Onların yəni, imkanları da var. Mən yəni, bağışlayın, bir söz deyəcəkdim. Bu yaxınlardan Rövnəq Abdullayev jurnalistlərlə pres konferensiya keçirilmiş. Orada jurnalistlər qayıdıb deyiblər ki, bəs biz nəyə görə səfər maçlarına hamımız gedə bilmirik? Nəyə görə siz 1-2 dənə jurnalist göndərirsiniz də? Rövnəq Abdullayev deyir ki, nə, bilmədim orada, bilmədim rus dilində dedi, yoxsa Azərbaycan dilində dedi, barı düşmənim, dedi ki, bizim pulumuz yoxdur. Onu deyəndə də 1-2-3 gündən sonra da oğluna 2 milyonluq dolarlıq saat aldı. Yəni, saatı oğlunda saat tapdılar 2 milyonluq və ondan başqa da ki, mənim deməyim odur ki, saat tapmadı, İbizada itirdi. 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 Sadi yaxşı qoyaq bir qırağa. Bugünkü gündə Azərbaycan futbolu öz axırıncı iki oyunu bir avuçu ucuzdular. Yurçeviçə bir neçə milyon dollar pul verib gətirməkdənsə, onlar ki, yəni deyirəm, Azərbaycanın məşqçiyə okey, verəsən, например, 100 min dollar maaş. 100 min dollar maaş. O birisi bir neçə milyonlu isə iminibab elə şeylərə xərcləmək, pressanı güclələmək, Detski futbol şkolunu inkişaf elətdirmək, pervo oçirid, yəni razvitiyaya pulu bıraxmaqda. Amma birdən-birə 2-3 milyon dollar pul verib Yurçevici gətirmək, o da ki, yəni axırı onu da Bert Fox kimi olacaq, 3-4 il qalacaq, lazımsız pulları yiyib aparacaq, amma Azərbaycan futbolu yenə də ucuzacaq. Yəni, sizcə, məsələn, o həmin Berti Fox Azərbaycan futboluna heç nə vermədi? Berti Fox ilin 11 ayını Almaniyada istirahat elədi. Ancaq zbor olandan ona gəlirdi Bakıya. Yəni, özü ilə nə qədər köməkçilər gətirmişdi. Lazımsız və səviyyəsiz məşqçilər. Bernard, Lippert. Bugünkü gündə də elə Azərbaycan U21 milli takımının belə deyək də baş məşqçisi Obradovicdir, o da serbdir. Bu yaxınlarda eşitdim ki, Liechtenstein yoxsa Lüksemburqa ucuzlar 1-0. Və
bu adam illik bir neçə milyon dollar bəlkə də pul alır. Yəni bunu olmaz, bu onsuz da Lüksemburqa mənə bağışlayın da, Lüksemburqa ilə mən də baş məşqçi olsam gəyib ucuzaram, ucuza bilərəm də. Lütfen Azərbaycanı ucuzsun, pulu Azərbaycanlıya verin. Nəyə görə bu Abradoviçə? Yəni bizim o qədər məşqçilərimiz var Azərbaycanda, hansı ki bugünkü gündə işsiz oturublar. İşsiz oturublar. Mən yəni daha doğrusu çəkmək istəmirəm. Ni futbolu artıq uje ni futbolu işlərlə məşğuldurlar. Çünki hamı necə deyə evini dolandırmalıdı. Yəni özünüz bağ düşdünüz də, yəni necə? Yəni belə. Niyə alınmır? Məsələn baxın, sizin karyeranız, siz gənc 16 yaşından artıq birinci dərəcəyə keçmişdə bir insan kimi, milliyə dəvət almış birisi kimi. Yəni o karyera niyə baş tutmadı? Yəni, nə pis xasiyyətiniz vardı? Pis xasiyyətim o... Kimlə yola gedə bilmədiniz? Hansı travmaları yaşadınız? Yəni, bir futbolçu travmaladığı zamandır, yəni Azərbaycan klublarında onun müalicəsi ilə, travmalarının sağalması ilə məşğul olurlarmı heç olmasa yəni? Deməli, mən sualı belə cavablandırım da, yəni. Mən karyeranın pik nöqtəsində, yəni Belarusiyada oynayırdım yəni və hər oyun qolivoy ya qolivoy verirdim, qol vururdum, amma qolivoy çox verirdim də, elə bil ki pik nöqtəsi orada olub. Yəni hətta orada oynayanda da məni yığmaya çağırmadılar. Çünki Elxan Məmmədov elə fikirləşirdi ki, mənim menecerim ona zəng elədi, dedi ki, bəs Elmar Xeyrov Azərbaycandan Belarusiyada oynayır. O dedi ki, bilirsiniz necə, Belarusiya çempionatı deyir, Azərbaycandan zəifdir də. Və mən buradan üzümü tutub Elxan Məmmədova demək istəyirəm ki, bəs necə oldu, Batı gəldi, Qarabağı keçdi, Liga çempionuvda. Belarusiya yığma komandası Aleksandr Glebsiz gəldi Azərbaycan milli takımını bizim stadionda 1-0 üttü getdi. Yəni mənə elə gəlir ki, bizimkilər o Ruslanın bir sözü var, "Очень большое мне насибе". Hansı ki, yəni sam ничего не стоит. Və nə? Nə? Elə o travmalara gəldikdə isə, yəni mənim yadımda 2007-ci ildə mənim özümün başına belə bir iş gəldi. Masallı deyilən futbol klubu var idi. Onlarla kontrakt bağladım və mənim qabaqcadan alacağım 10.000 dollar pul olacaqdı. Və elə oldu ki, biz kontrakt bağladıq, amma çeyiz notariat, o ola bilər ki, mənim bir bağlar səhvim idi. Çeyiz notariat biz onu dəvət eləmədik. Və mənə elə bir gün sabah Türkiyədən pul gələcək, Türkiyədən pul gələcək, pulu alacaqsan, elə 10.000 dollar da pul idi. Və elə oldu ki, məşqlərin birində axil tərəfdən, qaynasop tərəfdən daha doğrusu travma aldım və hardasa 2 aylıq sıradan elə bir çıxdım da belə. Görürəm, mənə qarşı yavaş-yavaş baş məşqçi hamı başladı soyumağa. Və mən onlara davet edirdim ki, bəs yaxşı, siz dediniz bir həftə pul hardadır, bir həftə pul hardadır. Mənə qayıtdılar ki, bilirsən necə, sənin travman var, əgər istəyirsənsə ancaq maaşa qal oyna, yəni biz sənə o pulu verməyəcəyik, çünki travma almışsan, sənin ələn bir-iki ay ancaq müalicən 2 ay davam eləyəcək və sonra formaya düşməyin vaxt çəkəcək. Mən dedim ki, mənim kontraktım var, mən indi mən kontraktla pulu almalıyam, onlar mənə ona əsas gətirdilər ki, bəs sənin kontraktın çeyiz notariat keçməyib, yəni belə deyək də, qüvvədə deyil. Yəni, məni belə bezvıxtlı polojeniyə qoydular və mən həmişə demişəm, mən həmişə Azərbaycan futbolunda, mən həmişə nə istəmişəmsə, hamının üzünə demişəm yəni. Federasiya rəhbərliyinin, futbol klub prezidentlərinin, yəni mən tanıyan tanır ki, mən həmişə sözün açığını, düzünü demişəm. Elə ona görə də bəlkə də bilirsiniz necə, həmişə çox düşmən özümə qazanmışam ümumiyyətlə futbolda. Çünki Azərbaycan, və əlbəttə, bir... Futbolda belə çıxır ki, futbolçulardan atqat istəyirlər. Bütün futbolçulardan, bütün klublarda hansı ki belə deyək də, futbolçular kontraktda qol çəkirlər. Sən belə deyək də, sumadan asılı da sən baş məşqçiyə belə deyək də atqat verməlisən. O çünki o burada bir belə deyək də under the table, you know. Onu heç kim bilmir. Onu ancaq baş məşqçi bilir, bir də ki oyunçu bilir. Yəni, həlbəttə ki, indi mən hamını belə deyək də, qaralamaq istəmirəm. Elə məşqçilər var ki, heç bir manata da toxunmurlar, belə deyək. Amma 80% yəni gözlərini dikiblər ki,
Məsələn, mən например tutaq ki, baş məşqçi deyir ki, mən rukovodstvla danışıram. Sən nə qədər istəyirsən например 40 min, mən sənə например 40 min danışıram da. Amma oradan 5 min например mənim bunumdur. Yəni çox futbolçular baş məşqçilərlə o mənada. O Azərbaycan futbolunda o vəbsi yəni belə deyək baş götürüb gedib. Bəs ona görə onlar sırf və buna da bizim bütün idmançılar hamısı razılıq verir. Yəni əlbəttə bizim idmançılar razılıq verirlər. Oynaya bilməkdən ötürü yəni. Da, yəni çoxsan da heç maraqlı deyil, oynayacaqlar yoxsa zapasda oturacaq. Onların əsası yəni bizim futbolçuların birinci növbədə də xəstəliyi odur ki, onlar pulu fikirləşirlər. Bəzən например elə olur ki, Azərbaycanda sənə 8 min dollar ayına maaş verirlər. Amma sən gedib tutaq ki, Polşa klubu sənə 3000-4000 dollar maaş verir Azərbaycandan az. Sən gedib Polşada oynayıb oradan tramplin kimi Almaniyada gedib oynaya bilərsən də. Yəni o tramplindir Polşadan. Çünki Azərbaycandan futbolçuları götürmürlər. Çünki Rusiya səbəbi nədir də? Bizim futbolçular niyə elə özlərini inkişaf elətdirə bilmirlər yəni? Bilmirəm. Mən o vaxtları çox məndə bir iki menecer olub yəni. Mən Rusiyadan menecerlərlə o vaxtları oynayanda həmişə əlaqədə olmuşam, danışmışam. Onlar deyirlər ki, Rusiya Premyer Liqasında, daha Premyer Liqasında maraqlı deyirlər Azərbaycan futbolçularında. Bilmirəm nəyə görə. Onlar yəni necə sizə deyim? Azərbaycanlı futbolçular belə deyək də, onlarda sözü xarakter, disiplinlə başqa xarakter slabıdır mənə gəlir. Çünki xaricdə oynayıb baş çıxartmaq asan deyil. Çünki xaricdə oynayanda baş məşqçi səndən tələb edir ki, sən yerli futbolçudan 3-4-5 baş güclü olmalısan. Yəni onlar o napriyaqaya düşürlər. Yəni belə deyək də, xarakter lazımdır. O hər adam gedib legioner həyatı yaşaya bilmir. Çoxsu baxırsan ki, Azərbaycanlı futbolçular gedib elə bir ay, 2 aydan sonra kontraktı rezervat edirlər, qayıdırlar abratına elə bilmir ki. Yəni Azərbaycan futbolunun bir iki gündə yəni kim gedib oynaya bilib oradan da Rəşad Sadıqovdur. Yəni gedib oynaya bilib. Amma onlar da davamlı oynaya bilməyiblər yəni. Davamlı oynaya bilmir. Davamlı? Yəni davamlıdır bu da. Məsələn, getdi, deyək ki, Türkiyə liqasında oynayır. Yəni Türkiyədən tramplin kimi başqa 34 oyunluq bir maratondur, yəni 34 həftə. Elədir, yox, əlbəttə. 34 həftənin neçə həftəsini oynaya biliblər? Və ya 34 həftənin neçəsində 90 dəqiqə oynaya biliblər? Yəni o məsələ. Yox, elədir, əlbəttə. O, yəni stabil mən sizə başa düşdüm. Siz deməyisiniz ki, yəni stabilnis olmayıb yəni. Yəni belə deyək də, 2 oyun oynayıblarsa bir 10 oyunun zəmində oturublar yəni. Nə qədər? Yəni mən yenə deyirəm, onun hamısına xarakter lazımdır. Xarakter, möhkəmlik, çünki xarici klublarda da qeyb oynayırsan, onlar da legioner, təkcə Azərbaycandan orada futbolçu olmur. Almaniyadan da olur, İtaliyadan da olur, legionerlər gəlir və o elə bil ki, meşədir də. Meşədə necə deyərlər, kim güclüdür, o vıjvat eləyir. Orada da gələ meşədir, yəni orada gələ xarakter göstərsən ki, vıjvat eləyəsən. Mənə həmişə maraqlı gələn məsələlərdən birisi də bu beynəlxalq yarışmalara gedərkən, əsas istedadlı və qabiliyyətli, bu təkcə futbolda deyil, həm də digər sahələrdə də var yəni də. Qohumluq münasibətləri üzərindən oyunçuların Olimpiya millilərinə, Olimpiya komandalarına və yaxud da ki, digər milliyə və s. insan. Bu necə baş verir yəni, Elmar? Mən heç cür belə ağlım dərk eləmir yəni bunu da, bu informasiya beynimin o hissəsi qəbul eləyə bilmir. Amma doğrudan yəni, həqiqətən elədir. Bir misal gətirim də sizə. Mən yəni 2008-ci ildə, daha doğrusu 2007-ci ildə Olimpiya yığmasında oynayanda gəlmişəm, yəni gəldim otelə, mənə dəvət göndəriblər yığmaya. Gəldim boşum otelə, bu qoşulun milli yığma komandaya. Mənə administrator yaxınlaşıb deyir ki, bəs Elmar, bilirsən səni deyir baş məşqçi dəvət eləyib. Amma necə hər şey çətin oldu, deyirəm, bara düşmədim, yəni nə dərəcədə, nə demək istəyirsiniz ki, yəni çətin oldu? Deyir, federasiyadan nastayətində şey edirdilər ki, bu Elmar Xeyrivi çağırmayın da, çünki bizim tanışımız var, onun oğlu, belə deyək də, onun oğlunu dəvət eləyək onun yerinə. Amma baş məşqçi deyir, sağ olsun ki, nastayətində elədi ki, bəs Elmar yox da, mən Elmarı görmək istəyirəm də. Yəni, daha deyir ki, baş məşqçinin federasiyanın ona görə arasında biraz nidoruzumeyni oldu. Yəni, Azərbaycan futbolunda mümkün də belə şey var. Yəni, kimsə kimisə qohumunu qabağa çəkir, oynayan qalır qıraqda. Yəni, o son 1-2 ildə başlamıyor bu, yəni, çoxdan var yəni. Sən üzülürsən, yəni, karyeran ilə baş tutmadı.
Nə umurdun yəni də bax o futbola başda bilirəm hamının uşaqlığı xəyallar qurmaqla keçir. Də sizin uşaqlıq vaxtınızı kimləri izlədiniz? Hansı futbolçuları izləyirdiniz? 90-cı illərə düşürüm. Aa, mən o vaxtları yəni bu tərəfədə malcı. Mən həmişə mən həmişə Moskva Spartakına balet eləmişəm. Nədə həmişə və həmişə mən bilmirəm, mən istirdim ki, Rusiya yəni futbolçular orada Miştat edir ki, İtaliya çempionatı oynasın, Almanya çempionatı oynasın. Mən nədənsə imminən Rusiya Premier Ligasında oynamaq istəmişəm. Həmişə, özdə mən uşaq olarkən həmişə İtaliya çempionatı gedir televizorda, mən həmişə amma Rusiya çempionatına baxırdım da. Yəni, maraq ən böyük yəni, Rusiya çempionatına idi. Nə elə oldu ki... Amma elə oldu ki... İngiliz futbolu var, nə tezəsi var ilə, yəni İngiliz futbolu varkən başqalarına deyək. Elədir. Yəni, elə o qismət oldu ki, şükür Allah bu... Qismət oldu xətə o Belarusiya çempionatı oynamaq, yəni onlar da... Yəni, ən çox üzüldüyün şey nədir bu karyeranın alınmamasında da, yəni baş tutmamasında? Bir də heç bir sığortası da yoxdur. Yəni, futbolçu onsuz da uzağı 35 yaşına qədər oynaya bilir, əgər fiziki olaraq ona gücü bəs eləsə. Üzüldü... Hala eləməsin, bir dəfə ayağını sındırdı və yaxud nəyəsə şey oldu və ömürlükdə getdi. Yəni, ayaq sındı, əgər sən kontrakt varsa, ayaq sındı, sən nəsə olursa, ona insurans var. Yəni, sən... Var da, yəni, Azərbaycanda var o insurans. Azərbaycanda yoxdur, yox. Bəs bütün, nədir bizdə oynayan futbolçunun futbol oynamasında o zaman maraqlı olduğu nədir? Futbol niyə maraqlıdır da? Yəni bunun strahovkası. Mən həmişə də daha elə momentlər olub ki, mənə Azərbaycanda çox pul veriblər də. Amma mən getdim Belarusiyada az pul oynadım. Mən sizə açıq deyim. Mən Azərbaycanda mənə napmir elə klublar var idi ki, misal üçün deyirəm 5000 verirdi, amma mən getdim 3000 dollara Belarusiyada oynadım da napmir. Yəni mən həmişə çalışırdım ki, Azərbaycan futbolundan üzülüm. Çünki mən orada görmürdüm, gələcək görmürdüm. Perspektiv görmürdüm. Yəni, qismət elə də gətirdi ki, yəni, trampolin kimi daşı gedə bilmədim. Çünki onun da səbəb oldu. Yenə deyirəm, mən deməli, Belarusiyada 3 il oynayandan sonra bir müddət Azərbaycana qayıtdım. Və mənə sadəcə lazım idi ki, hansısa bir komanda da 3-4 ay mənə agent, menedjer komanda axtarına kimi mən formamı bərpa edeyim, yəni saxlayayım da, kimləsə məşq edeyim. O, yəni sadə bir şeydir, hamı ona cazə verir. Gedib hansısa klubla danışsan, deyirsən ki, mən sizlə 2-3 ay məşq edəcəm, cazə verin. Mənə onu da bağladılar, imkan vermədilər. Heç kim yaxın durmadı, daha tanış adamlar yaxın durmadı. Dedi ki, Elmar, bağışla, biz bu söhbətə girişə bilməliyik. Çünki mən qazetdə, pressdə çox elə bil ki, Azərbaycan futbolu haqqında danışmışdım. Və onlar ona görə məni elə bil ki, çorun spiska salmışdılar da. Və elə oldu ki, mən Bakıda həmin dövr mənim yanımda da 6 ay formasız qaldım. Heç bir klubla mənə qoymadılar məşq edir və 6 ayından sonra mənə menedjer zəng gəldi, dedi ki, bəs komanda tapmışam, gedmək lazımdır ki, sənə baxışdan keçəsən. Torpedo Jodina, o da Belarusiya komandası idi, orada Sergey Gulenko, Lokomotivin kapitanı, baş məşqçi idi. Çox məşhur futbolçu idi, Parmada oynayıb. Mən ora gedəndə məşq elə çıxdım, 10-cu dəqiqədə artıq hiss elədim ki, mənim fiziki durumum pis vəziyyətdədir. Yəni, çünki 6 ay məşq eləməmiş adam, yəni özünüz bağlı düşürsünüz də. Mənə dedilər ki, bəs sənin fiziki durumun pis vəziyyətdədir, yəni sənə 6-7 ay təzələnən vaxt lazımdır ki, özünə gələsən. Və elə oldu ki, yavaş-yavaş mən futboldan... Soyuyub uzaqlaşmağa, çünki heç kim mənə Bakıda şans vermədi ki, hansısa bir komandada, xətəbə belə deyək də, 3-4 ay formamı saxlayım ki, sabah kimləsə kontrakt bağlamağa gedəndə formada olun. Salmışlar belə bir çorun spiskada. Həmişə açıq danışdığım üçün, düzünü, çünki mən həmişə Belarusiyada oynayanda həmişə Azərbaycan, Elxan Mamedov, Rövnəq Abdullayev onlar haqqında yazırdım ki, mənə niyə görə milliyə dəvət eləmirsiniz də? Yəni, gedib belə deyək də, Almaniyanın 4-cü, 5-ci ligasından lazımsız futbolçuları gətirib, Azərbaycan pasportu verib, Azərbaycan millisini oynadırsan. Amma sənin öz Azərbaycan futbolçunun Vışı Ligada oynayır Belarusiyada, onu dəvət eləmirsən. Yəni, priçinası nədir? Xətəbə bir dəfə dəvət eləyə bilərdin ki, Bert Fox baxsın, xoşuna gəlmədi, o başqa məsələ yəni. Yəni... O şansı belə vermədilər. O şansı belə vermədilər. Yəni, mən də onu heç vaxtdan çıxarmayacağım, bilirsiniz necə. Mən bir günkündə deyirəm, Rövnəq Abdullayev, Ramin Musayev, Elxan Mamedov, yəni, bunlar futboldan getməlidirlər.
bunlar futbolun başını buraxmalıdırlar və ora belə deyək də federasiyada fundamenti təzədən qurmaq lazımdır. Birinci növbədə futbolun adam gətirmək lazımdır ora. Yəni futbolun çilavək olmalıdır oradakı. O bilsin də neft qazanın birini gətirib futbolun başına qoysa ya da ki bir ara neftçiyə prezident qoymuşdular. Pisatil adı bilmədim. Bu adam bu adam şair idi, gətirib Neftçinin prezidenti qoydular. Adında bir Hafka vardı da. O da deyir şey, o da Lotur. o elə özü də o elə özü də futbol, o bir futbolun adamı idi. Onlar yəni belə deyək də Azərbaycan futbolunu çeviriblər qumarxanaya. Öz oyunlarına belə deyək də pul yatırırlar, oyunlarını satırlar. Yəni Azərbaycan futbolunu buraxıblar belə də yəni. Eləyiblər biznes. Nə qədər belə xaricə mühacirət etmiş, immiqrasiya etmiş Azərbaycanlı və millinin keçmiş oyunçuları var. Belə incimiş, küsmüş, karyerası yarımçıq qalmış və s. Nə qədər tanıyırsınız? Təxminən nə qədər? Yəqin təkcə Amerikada deyil. Niyə Amerikada deyil? Mən tanıdığım elə 30 futbolçudan çoxdur ki, mən tanıyıram ki, mən əlbəttə ki, ad açıqlamayacağım. Almaniyada, Avstriyada, Londonda və Avstraliyada yəni yaşayan Amerikada da var. Yəni başqa ölkələrdə də var. Polşada da var yaşayan. Yəni hamısı çıxıb gedib nəyə görə? Çünki imkan vermirlər Azərbaycan futbolçuları. Xətiyab ən azından oynamağa imkan vermədilər. Okey. Xətiyab bir məşqi kimi özünü elə bizim öz məşqçilərimiz, ağsaqqal məşqçilərimiz qalıb işsiz. Bizə kimdir şans verən? Bizə vəbsə heç kim şans verməyəcək. Yəni ha? Okey, mesajın var burada. Mesajım mən yəni mən yenə mən keçmiş iş yoldaşlarına, futbolçu dostlarına baxınlar burada, yazırlar. Mən birinci növbədə yəni bir şey demək istəyirəm ki, yəni mən 3 il əvvəl bura gələndə burdan öz minnətdarlığımı bildirmək istəyirəm Azərbaycan milli yığmasının keçmiş oyunçusu Elşan Qəmbarova. Çünki mənim burada qalmağımda, hər bir şeyimdə, yəni o mənə belə sıfırdan kömək elədi, belə necə deyirlər, padyaşqa oldu, hər şey yolunu mənə göstərdi. Yəni mən ona burdan öz minnətdarlığımı bildirirəm. Yəni mən baxın, Elşan Qəmbarov kimi futbolçu bugünkü gündə nəinki Azərbaycan milli yığmasını, o hətta Azərbaycanda любой bir klubu çalışdıra bilər, amma onun haqqında heç belə deyək də heç yada salan yoxdur ki, biz bir dəfə çağıraq 19 yaşlarının baş məşqçisini qoyaq Elşan Qəmbarov ya da ki Neftçi niyə lazımdır bu Roberto Bardin? Qoyaq Napmir Elşan. Mən misal üçün deyirəm, yəni Roberto Bardin. Hansı italyanı gətiriblər bilmirəm. Onu da bu başı girişi pul silmə. İtalyanlar da bizim biraz başqa versiyalar bizdir yəni də. Okay, son mesaj. Hamıya Bakıya salamlar, hamıya can sağlığı, öz nömrə arzu eləyirəm. Və arzu eləyirəm ki, 2020-ci ildə artıq biz bu Rövnəq Abdullayev, Ramin Musayev, Elxan Mamedovu futbolun başında görməliyik. 2020-ci ildə dur.